Salam, hər vaxtınız xeyir olsun dəyərli kanalımızın izləyiciləri. Bu gün sizə Masazır qəsəbəsində Qurtuluş 93 yaşayış kompleksində yerləşən belə bir gözəl və səliqə ilə təmir olunmuş əla bir mənzili təqdim edirəm. Mənzilimiz Qurtuluş 93 yaşayış kompleksi Sabah Arena adlanan ərazidədir. 3 məktəblər dəylən bir ərazidədir. 6 mərtəbəli tam yaşayışlı binanın 6-cı mərtəbəsində yerləşir. Mənzilin ümumi yaşayış sahəsi 48.5 kvadrat metr, ümumi yaşayış sahəsidir və əlavə olaraq mənzilin 18 kvadrat 18 kvadratmetrlik, yəni bu kirişin alt hissəsi, yəni ev sahibinə dairdir 18 kvadrat hissəsi. Oranın əlavə odanlığı yığmaq üçün istifadə olunub. Yəni, i̇stəsəz piləkan qoyub oranı, yəni təmir edib yaşayış otağı kimi istifadə etmək olar. Evimiz həm əşyalı, həm əşyasız formada satılır, çox əla bir təklifdir. Qiyməti də çox sərfəli bir qiymətdir. Əşyalar nəzərdə tutulduqda mənzildə görülən bütün avadanlıq qalacaq. Əşyasız şəkildə, deməli evin qiyməti 40 min manatdır. Əşyasız şəkildə evin qiyməti 40 min manat, əşyalı şəkildə isə evin qiyməti 45 min manatdır. Bu evimizin yataq otağıdır. Yataq otağının pəncərəsi və qonaq otağının pəncərəsi gördüyünüz kimi küçəyə baxır. Evimizin koridoru baxın belədir. Baxın belə bir koridoru var. Koridor, hamam otağı və mətbəx istiqboldur. Evdən daxil olduqda sağda yerləşir. Qonaq otağı, qonaq otağından yataq otağına keçidi var. Burada yerləşir evimizin mətbəxi. Baxın belə bir Bu ölçülərdə mətbəxi var. Yer istidəpoldu qeyd edim. Və bir daha nəzərinizə çatdırım ki, əşyalı şəkildə 45.000, əşyasız şəkildə qiymət 40.000 manatdır. Bura isə evimizin sanuzelidir. Tam təchizatdır. Tavanı isə asma tavandır. Və nəzərinizə çatdırım ki, kompleksdə su şəbəkəsi daimidir. İstilik mərkəzi qazanxana hesabonadır. Qaz xətləri çəkilib, yaxın zamanlarda qaz xəttinin verilməsi, e, qazın verilməsi nəzərdə tutulub, sənəd şirkətin müqavilə maliyyə araşıdır. Əlavə məlumat üçün zəng vurub marağlana bilərsiniz və kredit yolu ilə satılmır, nağd şəkildə satılır.